yuxuma gəlmə gecələr. Bəlkə sənsizliyə alışım bu cür. İsti nəfəsinə həsrət otaqda, soyuq yatağımla barışım bu cür. İzin ver, sarılım yoxluğuna mən. Tənhalıq alnıma yazılan yazım. Özünü tərk edib getdiyin kəsin yuxusuna gəlmək nəyinə lazım? Oyaqkən gəlməyə yol qoymamısan. Odur ki, yuxumu seçib gəlirsən. Qəlbimin eşq adlı qapısı bağlı. Sən hansı qapıdan keçib gəlirsən? Nə olar? Nə olar yuxuma gəlmə gecələr? Küskün ümidimi ovutmaq üçün bircə yolum qalıb, yatmayım daha. Səni əbədiyyən unutmaq üçün. Səni həmişəlik unutmaq üçün.